Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır. Mənzilimiz 2 otaq, ümumi sahəsi 74 kvadrat metrdir. Mənzil qubçalı mənzildir. Sanitar qovşaq bir yerdədir. Mərkəzi istilik sistemidir. Bura mənzilimizin mətbəx hissəsidir. Mənzilimiz ən əsası qubçalı mənzildir. Burada eyvan da var, bağlı eyvanımız var. Bura mənzilimizin yataq otağıdır. Yataq otağının qarşısında eyvan var. Burada mənzilimizin zalı. Mənzilimizin start qiyməti 105 min manat təşkil edir. Qubçalı mənzildir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.